Digər bir xəbərimiz var. Qış rejiminə keçid baş verəndən bəri dəm qazının zəhərlənmə hallarında artım qeydə alınıb. Hər gün bu barədə biz xəbərləri oxuyuruq, xəbərləri yayırıq. İllərdir dəm qazı ilə bağlı təhlükəsizlik tədbirləri diqqətə çatdırılır. Görünür, bu ildə bu məsələ aktual olaraq qalacaq. Zəhərlənmə hallarına qarşı mübarizə tədbirlərini necə təşkil edə bilərik, hansı addımları atmaq lazımdır, elə daha ətraflı süjetdə sizə təqdim edirik. Həkimlər bildirir ki, dəm qazının iyi və ya buruna qıcıqlandırıcı təsiri olmadığından insan onu faktiki hiss etmir. Bir qədər keçdikdən sonra isə adam huşunu itirir. Bu vəziyyətə çox qaldıqda zəhərlənmə dərinləşir və insan həyatını itirə bilir. Zəhərlənmiş insan təmiz havaya çıxarılmalı və təcili yardım çağırılmalıdır. Çünki ev şəraitində vəziyyəti düzəltmək mümkün olmur. Ağır hallarda olan xəstələrin hətta süni nəfəs aparatına qoşulma zəruriyyəti də yarana bilər. Bəzi hallarda həmin xəstəni həmin müddətdən çıxarandan sonra xəstələr özünə gəlir, şu aydınlaşır və xəstə və onun qohumlarının artıq sakit olur ki, bu zəhərlənmə bitir. Təəssüflər olsun ki, sırf dəm qazının zəhərlənməsinin xüsusiyyəti odur ki, o qısa müddətdə ikinci mərhələyə keçir, artıq beyin hipoksiyası, toxuma hipoksiyası və ondan sonra belə xəstələrdə uzun müddət ikincili ağırlaşmalar, fəsadlar olur. Hətta görmə qabiliyyəti itirmə ola bilər, beyin pozulmaları, iflic ola bilər və s. ağır nevroloji zədələnmələr. Ona görə belə halda hətta qısa müddətli huşunun itirilməsi olsa, hökmən həkim müayinəsindən və müalicəsindən o xəstə keçməlidir. Mütəxəssislərin fikrinə görə zəhərlənmələrin 99% hamamda olur. Havada dəm qazının miqdarı 0,1% olarsa, 7-30 dəqiqədə otaqdakı konsentrasiya insanlara ölümcül təsir edə bilər.